hamınızı salamlayıram, hoş gəlmisiniz. Bu isti havada təşrif buyurduğunuz üçün təşəkkür edirəm. Məncə çox maraqlı bir mövzu olacaq. Ənənəvi olaraq 45 dəqiqə dəyərli hocalarımız bu məsələ ilə bağlı öz fikirlərini bildirəcəklər. Növbəti 45 dəqiqədə isə tam sərbəst sual-cavab bölümü olacaq. Və bu sual-cavab bölümündə zaldan həm suallar, həm də şərhlər alacağıq. Kimlər fikirlər var bu mövzu ilə bağlı fikirlərini bildirə bilər. Söhbətə başlamamışdan qabaq bir məsələnin ilk növbədə çox qısa həm tarix, həm də bugün nöqtəyi nəzərdən dəyərləndirilmənizi istəyəcəm hər iki dəyərli vasitəçidən. Ümumiyyətlə, sekülərizm, dünyəvilik, tarixi aspektdən də və hüquqi aspektdən də nə demək? Çünki bəzi hallarda sekülərizmi ateizmlə və yaxud da Allahsızlıqla qarşıq sağlar, belə bir fikirlər yarılır. Ümumiyyətlə, nədir sekülərizm? Nəyə görə vacibdir? Ümumiyyətlə, tarixi nöqtəyi nəzərdən və hüquqi nöqtəyi nəzərdən. Altay bəy, buyurun sizdən başlayalım. Valla bir sürü sekülerizmin əslində o definisiyası, yəni müəyyənləşdirilməsi bir mənalıdır. Yəni müxtəlif formalarda, müxtəlif ölkələrdə müxtəlif praktikası var. Türkiyə sekülerizmi var, Fransa sekülerizmi var ki, bir-birinə yaxındır. Amerika sekülerizmi var ki, biraz fərdi məsələdir. Yox, bir mənalı şəkildə bu ateizm deməkdir. Çünki ateist dövləti biz görmüşük, yəni praktikadan bilirik nə deməkdir. Bu da dinin tədricən qadağan olmasıdır. Tədricən 20-ci ildən başlayaraq o səviyyə gəldi, çıxdı ki, məscidlərin sıraya azaldı və yaxud da din sıradan çıxarıldı, anti-məşhur Allahsızlar cəmiyyəti yaradıldı dinə qarşı təbliğat. Mən demirəm ki, sekular cəmiyyətdə dinə qarşı təbliğat olmur. Olur, amma eyni zamanda əks tərəfədə öz təbliğatını aparmaq imkanı verilir. Nə demək mənası? İndi kim də yəqin o barədə deyər? Məsələn, biz bunu daha çox şeyə aidən deyirik, Avropa ölkələrinə aidən deyirik, söhbət ondan yəni katolik kilisəsinin dominantlı olub, ölkələrin içərisində katoliklərlə protestantlar arasında lüteran və s. yaranlarından sonra ciddi problemlər olub və dində bir din, o bir dinə qarşı içəridə çox ciddi şəkildə dövlət səviyyəsində olduğundan mübarizə aparılır. Nəhayət, bunlar hamısı köçüb Niderlandda yaşayırlar. Çünki Niderland belə bir şərait, yəni John Locke-un məşhur fikri var ki, dövlət hansı dinin düzgün olduğunu deyə bilməz. Çünki dövlət özü də bilmir ki, hansı, yəni müəyyənləşdirilmir, bilmir ki, hansı din düz deyə yox. Və buna görə də qənaət ondan ibarət olur ki, bir cəmiyyət daxilində müxtəlif dinlərin paralel fəaliyyətinə şərait yaradılsın. Yəni, bu dövlət bu məsələyə qarışmasın. Yəni, bunun əsası ona gedir, çıxır. İndi sadəcə olaraq, Hristiyan dininə baxanda, tarixdən belə baxanda görürsən ki, dinlə dövlətin ayrılığı məsələsi var. Nədən ibarətdir? Bu, tutaq ki, dövlət dini elan olması, katolik dininin, amma o dövrdə eyni zamanda Roma İmperiyası var idi və Roma İmperiyasının başında duran imperator var idi. Yəni, bir tərəfdə dini hakimiyyət var idi, bir tərəfdən dünyəvi hakimiyyət. Bunlar faktiki olaraq ayrıca fəaliyyət göstərir. Mən tarixən bunun fərqli ayrıca inkişaf var. Düzdür, sonra imperiyadan sonra çarların özlərini tutaq ki, dinlən və yaxud da yaxından əlaqələndirməyi, tutaq ki, hakimiyyətlərinin gəlməsini və səhərəsini subut etmək üçün müxtəlif yollar seçildi. Amma fakt ondan ibarətdir ki, həmişə çarın, tutaq ki, kralın yanında bir dini rəhbər olur. Yəni, tutaq ki, papanın nümayəndəsi olur və uzun müddət bu iki qüvvə arasında, yəni ley qüvvə ilə, yəni dünyəvi qüvvə ilə dini qüvvə arasında dava gedir. Papa istəyib ki, tam hakimiyyəti Avropada götürsün, krallar razı verməyiblər və ilk dəfə bu böyük parçalanma bilirsiniz ki, İngiltərədən başlayır, Amerikan kilisəsinin yaranması. Ümumiyyətlə, Papanın hakimiyyəti yerli dibli deyil ki, mən tanımıram səni, bilmirəm kimdir. İslam tarixində bu nətər olub? Bizdə tamam, əsası tamam başqa cür başlayır. Xilafət var, xəlifə eyni zamanda həm dini, həm də dünyəvi rəhbərdir. Yəni, burada fərqliyi yoxdur. Yəni, oradakı kimi imperator, papa fərqliyi yoxdur. Burada içindən gəlir. Eyni zamanda bunun dogmatik əsasları var. Amma İslam dünyasında da bu baş verir. Xüsusən Səlcuqların bura gəlməsindən sonra ki, Doğru Sultan elan olur, Bağdadın alınmasından sonra 11-ci əsrdə Sultan elan olunur. Faktiki olaraq xəlifə ilə
deməli dünyəvi hakimiyyətin bir-birindən aralanması prosesi gedir. Bu proses tam davam edir 16-cı əsrə qədər. 16-cı əsrdəki bu Səfəvi-Osmanlı müharibələri əsasında bir tərəfdən İsmayıl eyni zamanda həm şah idi, həm dövlət başçısı idi, amma eyni zamanda təriqət başçısı idi. Yəni yenə də birləşmə prosesi gedir. Yəni təkcə İsmayıl təkcə şey deyil, təkcə dünyəvi dövlətin başçısı deyil, amma eyni zamanda təriqətin başçısıdır və bu sonra Nadirə məsəl üçün problemlər yaradırdı. Heç də Abbası da problemlər yaradırdı. Çünki Abbas atasını hakimiyyətdən uzaqlaşdırıb hakimiyyətə gəlmişdi, şah almışdı. Amma özü bir dəfə belə də çətin bir problemə düşmüşdü. Çünki hakimiyyət daxili dava gedir və orada bir nəfər hətta Abbasa belə bir priyomların birində qayılmışdı ki, atasının tərəfdarlarından biri qayılmışdı ki, sən şahsan, bəs sənin təriqətin başçısı kimdir? Əslində demək istəyir ki, yəni səndən qırağda, səndən üstün duran bir. Yəni bu iki dava var. Sonra bir söz ki, onu Nadirşah o dini reformaları ilə onu əzətməyə başladı. Azaltmağa başladı, onun təsirini. Yəni əslində onun dini reformalarının məqsədi təriqətin hakimiyyət üzərində təsirini azaltmaqdır. Osmanlı necə oldu? Osmanlı da bu tərəfdən görəndə ki, Şəhəl eyni zamanda həm dini, həm də mənəvi rəhbərdir. Yəni bu cəmiyyətə böyük təsirdir. Onda da bir sürü Osmanlı gelir, şeyi tutur, Misiri tutur, Misiri tutandan sonra da Səlim eyni zamanda belə deyir, qeyri-rəsmi şəkildə və yaxud rəsmi şəkildə xəlifə olur, xilafət bərpa olunur ki, sonra Atatürk dövründə bilirsiniz, o ləv olur. Amma bunların 16-cı əsrlə eləməyinə baxmayaraq, burada da sonra proses o tarixi yolla gəlir. Nəyə gətirir? Çıxardır zəxmin 17-18-ci əsrdə. Baxmayaraq ki, xəlifə eyni zamanda dini rəhbər sayılırdı, formal olaraq. Amma çox cini dini klas, yəni dini sinif formalaşmaya baxır. Müctəhidlər bir tərəfdə, o tərəfdə din xadimləri, şeyx kurslanlar və s. Və bu iki hakimiyyət arasında belə deyək, o parçalanma. Yəni bunun əsası var. Sekulərizmin əslində tarixi nöqt, aspektdən baxanda, deməli, Səlcuqlardan bu tərəfə İslam tarixində əsası qoyulur. Yəni dini hakimiyyətin deməli, dünyəvi hakimiyyətdən fərqlənməsi. Sadəcə olaraq, Azərbaycanın məsələ burasındadır ki, sonraki inkişaf dövründə Azərbaycan sisteminin özü, çünki tutaq ki, biz deyirik ki, dinin dövlətdən ayrılması, Avropada tutaq ki, bayaq Niderland misalı çəkdir ki, hamısına şərait yaradılır. Bilirsiniz ki, məsələn, Fransada o alınmır, çünki bu qanaqlarla, belə deyək, katoliklər arasında ciddi müharibələr gedir və hətta sonra o məşhur Vakfalama gecəsi baş verir. Məsələn, Fransa kralı 4-cü Henrik 3 dəfə dinini dəyişib, gəh katolik, gəh protestant, gəh katolik, gəh protestant. Axırda bu məsələni nətən həll edirlər? Bayaq deyimiz o Fransa formasındakı inqilabdan sonra dinə qarşı o kəskin, belə deyək, kəskin belə deyim, mövqənin tutulması. Amerikada fərqli olur. Bizdə də daha çox Fransa modelinə daha yaxındır. Niyə? Çünki bizim də müəyyən şərtlərimiz var. Bu şərt də ondan ibarətdir ki, Azərbaycan tarix boyu Osmanlı ilə Səfəvi arasında bir mübarizə meydana oldu. İndi hamımız bilirsiniz tarixdən. Bu tayfanı gəldi, o ora keçirdi, gəldi, o ora keçirdi. Bu məcbur elədi ki, sünniliyi qəbul eləyəsən, bu məcbur elədi ki, şiəliyi qəbul eləyəsən. Yəni bu o qədər problem yaradır. İçəridə bir o qarşılıqlı bir-birini qəbul eləməyi var. Baxmayaraq ki, bir yerdə yaşayırlar. Və tutaq ki, Rus bura gəlib buranı tutandan sonra burada müsəlmanlar yaşayırdı. O vaxt hələ cəmaatın beynində belə deyir, milli kimlik yoxdur. Yəni özünü Azərbaycanlı demir. Bu daha çox müsəlman deyir. Biri Şiə müsəlman deyir, biri Sünni müsəlman deyir. Və bizim o maarifçilər ki gəlir, onlar başa düşür ki, bu segmentin yaradılması üçün, yəni burada yeni kimliyin yaradılması üçün sekularizm çox vacibdir. Vacib. Çünki bu sekularizm Azərbaycan kimliyini formalaşdırır. Həmin o Sünni ilə Şiəni bir araya gətirir. Tutaq ki, onun əvvəlki kimliklərindən aralayıb yeni kimlik ətrafında birləşdirir. Ona görə Azərbaycanda sekularizm Azərbaycan kimliyinin əsasıdır. Sən Azərbaycandan sekularizmi götürürsənsə, orada yeni kimliklər yaranır. Biz hamımız bilirik ki, tutaq ki, indi dinin xüsusiyyəti onlardır var. Ona gətirir, çıxarır ki, biri sünniləşir, biri şiyələşir və eyni zamanda sünni və şiyə kimliyi üçün, onun üçün Azərbaycandan daha üst
belediye kimliği. Üst kimliği ve üst belediye manevi güvve var ki ona loyallık Azerbaycan'a loyallıktan daha çok daha üstündeyim. Ona göre sekülerizm aslında Azerbaycan kimliğinin temel taşıdır. Mesela biz diyoruz ki üç bayrağımızın renklerini diyoruz. O İslam bizim o bayrağda nezarette tuttuğumuz İslam seküler İslam'dır. O seküler İslam. Yani o İslam'ı şeriat İslam'ına çevirirsense praktik olarak Azerbaycan kimliği sıradan çıkar. Teşekkür ederim. Bir hukuk günahtır nezardan niye bağırdın? Ve nedir bu? Çok sağ olun. Dört mühendemiz de vücudu. Ben kısa olsun diye size bir bakış bucağı teklif vermek istedim. Hukukta bu meseleye necə bakılır? Bunun hem de bir tarihi etkileri var. Mesela üç T düşünün de. Tanrı, təbiət, toplum. Dövlət və din bu üç T'ye münasibətdə çox zaman mübarizə aparır tarih. İndi təbiətin içindən doğmuş dinlər, animalizm, belki bir totemizm, bu kimi dinlər vaxtilə olub və onlar hətta tanrılara antropomorfik keyfiyyətlər verilib, deyək ki, Romada, filmdə, daha başqa yerlərdə. O dönem bitib artıq. Elə bir dövlət yoxdur bugün ki, o dinlərlə ya savaşa, ya onları rəsməşdirə. O dinləri tək tanrılı dinlər sıxışdırır çoxdan. Amma tək tanrılı dinlərlə dövlətlərin əlaqəsi çox mürəkkəbdir. Çünki çox tanrılı mühitdə yaranmış o ilk respublika ki var idi, Roma. Ondan da əvvəl Yunanlarda o demokratik polislər. Onlar hamısı çox tanrılı mühitdə yanaşır. İnsanlar tanrılar onda savaşmıyor. Yani hər öz tanrısına inanır. Heç kəs öz tanrısını başqasına tanıtdırmaq istəmir. Tanrıların özü belə antropomorfik, yani yarı insan, yarı tanrı olub, istəyəndə göydən inib, qəhrəmanlıq edib. Onların da böyle. İnsani təfəkkürü buydu. Tək tanrılı din yarananda artık dövlətlə problemlər yarandı. Çünki tək tanrılı bir başqa, o biri tanrılar yığıb yığışdırdı. Bir de dövlətə artık göstəriş verməyə başladı və sonradan da bilirsiniz ki, hətta dövlətə üstələr. Problem uyandı. Çıxır ki, bu dövlət tanrı ilə toplumun arasında kalır. Dövlətin zəif olduğu dönemlerde, Altay Bey onu izah elədi, Avropada bu necə oldu. Her şey kilsə həll edirdi. Ne her şey de olmasa çox kilsə həll edirdi. Dövlət gücləndikcə, həm iqtisadi gücü, həm hərbi gücü, həm siyasi çəkisi, üstəlik bu mərkəzi hökumətin güclənməsi ki, bu da Avropada indi ən çox Fransa öncülü oldu da bu inzibati sistemin falan. Almanya hələ pərakəndə krallıqlardan ibarətdir, Britaniya adadır. Faktik olaraq İspanya uzun müddət oradakı İslam nüfuzunun belə ki, o nüfuzla mübarizə aparırdı oradakı krallar. O İspan İnkvizisiyası, Enkantar İnkvizisiyası əsas hədəflərdən biri oydu. Amma dövlət gücləndikcə kilsəni bir təşkilat kimi deyil, həm də bir ideologiya kimi sıxışdırmağa başladı. Çünki Tanrı ilə toplumun arasında dövlət özünə yer eləməyə çalışır. Tamam da, yəni sekülərizm Tanrını yox eləmir, inanın. Amma bu dünyanın işlərini mən görürəm. Bax, indi ateizmdən danışıldı, amma burada daha çox deizm rolu oynadı. Çünki ateistik düşüncə ilə bu prosesi yürütmək mümkün olmayacaq. Tanrını belə inkar edib çox şeyə nail ola bilməyəcək. Bunun ən şeyini biz Sovet vaxtı gördük. Məcburiyyət Tanrını unutmaq istədi, alınma. İnsanlar inanırsa inanacaq, inancını gizlədə bilər, amma imtina etməyir. Amma o deizm ki var, o Tanrını inkar etmir. Amma deizm deyir ki, məsələn, çox sərt desək, Tanrı insan həyatında iki dəfə iştirak edir. Bir onun bu dünyaya gəlişində, bir də bu dünyadan gedişində. Ortada nə baş verirsə, o Tanrının işi deyil, bu insan öz işidir. Bu ideoloji dəyişiklikdə dövlət özünə yer eləməyə çalışdıq. Aha, doğuldun. Mənim adamsam. Gəl, məndə qeydiyyata dur, kilsədə yox. Gəl, mən sənə doğum şəhadətnaməsi verəcəm. Mənim məktəbimdə oxuyacaqsan, kilsənin məktəbində yox. Mənim təyin etdiyim dərs proqramını oxuyacaqsan, mənə vergi ödəyəcəksən, mənim ordumda xidmət edəcəksən, mənim qanunlarıma tabi olacaqsan. Və təbii ki, bu qısa izah olunur, amma uzun müddət çəkən bir mübarizə idi.
Və bunun da hər ölkənin öz tarixinə uyğun bir forması aldı. Hardasa dinç yolundan oldu, hardasa biraz qəddarlıqlarla oldu, amma aşağı-yuxarı oturuşdu bu qərb dünyasında. Amma bir tək qərb dünyasında deyil, məsələn, Çin çox sekundar bir dövlətdir. Amma oradakı qədim din inanışlara bağlı, heç vaxt belə bir tanrı çox böyük rol oynamıyor, onların çox spesifik bir dini görüşləri var. Konfuçi fəlsəfəsi də onunla sistem anlamışdır. Ona görə məsələn, dövlət bu toplumla tanrı arasında deizm fəlsəfəsindən istifadə edərək və onun gətirdiyi mənalardan istifadə edərək özünə yer əlir. Əvvəlində sekularizm, dünyəvi dövlət, yəni dünyəvi o deməkdir, yəni bu dünyanın işlərini dövlət görür. Bunun iki forması oldu, altı evvel dedi. Məsələn, biri daha çox o Fransızlar öncülüyü elədi onu, amma Fransızlarda dövlətin kilsənə münasibəti həmişə mürəkkəb olub. Çünki Papanın təsir altından çıxmağa çalışan krallar olub, bunu bacardı bir qədər eləməyə çalışır, amma Respublika bunu tam demək olar ki, qaldırdı arada, amma çox qəddar yollarını xeyli adam qırdılar olmaya görə. Və dövlət dini nəzərət altına aldı. Məsələn, bugün Fransada dövlət diktə edir. Məsələn, baş örtüyü, boyunda xaç asılması, yahudilərin o başına taxdığı nədir deyil. O hamısı qadağandı. Məsələn, dövlət məktəbində siz nə divardan asılmış xaç görə bilərsiniz, nə aypara görə bilərsiniz, heç nə. Yəni, dini simbolika qəti qadağandı Fransada. Sonra Amerikası var, Amerika tam başqa, Amerikanın birinci məşhur düzəliş oranı əsasında ki, din, senat, kongres, ümumiyyətcə dinlə bağlı heç bir qanun qaldırır. Yəni, mütləq bir qadağa demir, nə edə bilər, nə edə bilər, ümumiyyətlə heç nə deyə bilməz, dövlət qalmaz. Bu da Amerikanın tarixi özəlliyi, yəni orada federal hökumət çox sonra quruldu, bir də ora gələn, orada oturuşan xalqların çoxsa elə Avropadakı dini təqiblərdən qaçdığına görə o cür düşünürlər ki, elə eləyək ki, bundan sonra bizim qurduğumuz dövlət heç vaxt dinə qarışmasın. Çünki qaçdı, buraxıb gəldiyi ölkələrdə bunun mənfi tərəflərini gördü. Sekularistin hüquqi izahı budur. Dövlət dindən ayrıdır. Dövlət dinin işinə qarışmır, din dövlətin işinə qarışmır. Qanunlar dünyəvi görüşlərə görə yazılır. Təbiət ehtiyaclarına, elmi biliklərinə əsaslanır. Dövlət tanrını deyil, topluma üstünlük verir. Çünki toplum üçün nə yaxşıdırsa onu edir. Çünki dini baxış budur, sizə tanrıya xoş getmək istəyi var. Çox da adam da faydalanır, amma deyir, ya, nə olsun, yaxşı iş görür. Sənin niyyətin yaxşı demiş. Məsələn, dövlət bunu yoxlaya bilmir bu bir öz yerində. İki tərəfdə dövlət buna qarışmır. Yəni, niyyətin neyse, sən bunun gördüyü işin nəticəsinə bax. Nə qədər adam faydalanır bu işdə. Qanunu bir də bir işdir. Amma indi bunun niyyəti hər nə etsə, bu dövlətin məsələsi deyil. Çünki dövlət toplumu düşünür. Sekulyar dövlət toplum üçün yaxşı nədirsə onu eləməyə çalışır. Dini baxışlar da belə deyil. Dini baxış niyyəti sorğulayır. Tanrıya xoş getməyə çalışır. Əsas fundamental fərq də buradan ibarətdir. Ona görə bu məsələdə məhkəmə heç şübhəsiz ki, məsələn, qanunlardan doğan mübahisələr. Qanun onsuz da parlamentdə dünyəvi görüşlərə görə yazılır, amma mübahisə baxılanda da məhkəmə hər kəsə bərabər gözlə baxmalıdır. İnananla da, inanmayana da, ona inananla da, buna inananla da. Çünki din bu işə qarışanda, xüsusilə dinin də içində təriqətlər olanda ki, var bu qaçılmazdır. Dövləti alətə çevirəcəklər. Bunlar düz inanmır, onlar düz inanır, onlar düz inanmır, bunlar düz inanır, bunlar sığışdır, ola bilməz. Bərabərlik ideyası pozdur burada. Qanun ədalətsiz ola bilərmi? Ola bilər. Elə bir dövlət yoxdur, bugünün özündədir, tarixdədir. Olmayıb ki, orada bütün qanunlar ədalətli olsun. Ədalət məfhumu anlayışa, tarixi dönəmə görə dəyişə bilir, o başqa onu demirəm. Amma hətta bugünün özündə belə ədalətsiz qanunlar olur. Hətta ədalətin özünün nə olduğu ilə bağlı cəmiyyətdə bir fikir olmur. Amma önəmli olan tekst deyil, önəmli olan kontekst, yəni bir var qanun ədalətsizdir. Bunun həlli yolları var, xüsusilə demokratik dövlətsə, parlamentdə dəyişirsən, yeni fraksiyalar qurulur, qanun dəyişir. Bir də var, qanun ədalətsiz şəkildə tədbiq olunur. Burada artıq hüquqi ədalətsizlik, sosial ədalətsizliyə keçir. Fərqi görürsünüzmü? Çünki məsələn,
Hüquq ədalət nədir? Əgər nəsə qadağandırsa, bu hamıya qadağandır. Nəsə icazəlidirsə, bu hamıya icazəlidir. Amma qadağan olunan bir şey, birilərinə icazə verib, o birilərinə qadağan edən, birilərini təqiq edib, o birilərinə üstünlük verən, daha da bu sosial ədalətsizlik çıxır. Və din oradan özünə yer tapa bilir ki, çünki niyyəti sorğulayır. Çünki qanunla şey yoxdur, o demir ki, bu qanun orasını cəllir, burasını cəllir. Yox, din deyir ki, ya görürsünüz bu hökumətdəkiləri. Onlar bunu ona görə deyir ki, bunlar məsələn Allahsızdır, ya bunlar başqalarının üstündür, görür. Bunlar nə bilim, əriyə cürbəcər hekayələr bilir, bunu bir istəyən izah hükümeti olur. Çünki niyyəti sorğulayır və niyyəti də yoxlamaq mümkün olmadığına görə. Burada o, indi danışarak yəni ki, bu təhsilin rolundan bağlı, təhsilsizlik ortamında bu hekayə tutur. Çünki insanlar çox şey bilmir, elmlərdən xəbərsizdirlər, dövləti necə yürütmək lazım olduğunu bilmirlər. Və bu din izah olandı ki, bunlar kafirdir, bunlar nə bilim, masondur, bunlar nə bilim, budur filandır. Ümumi bir bilinçsizlik ortamında adi bir hüquqi ədalətsizlik çevrilir sosial ədalətsizliyə, din ondan istismar edir və beləliklə dövlət sistemi, dünyəvi görüş çökə bilir. O da ki, sekularizm dövlət üçün ideologiya deyil. Bunu yanlış anlamayın. Sekularizm bir sistemdir. Hər şeyin yaxşısını toplum üçün. Çünki bu ölçüyə gələn, ölçülə bilən yaxşılıqdır. Tanrıya xoş gəlmək, bunu ölçmək olmur. Bu, hər kəsin vicdan məsələsidir. Və dövlət bu vicdan məsələsinə qarşılaşır. Çox sağ olun. Digərək, əsas bizim mövzuya və Altay bəyin çox məşhur bir məqaləsi oldu bu yaxınlarda. Nəinki Azərbaycan daxilində, mən dəqiq bilirəm, xaricdə də çox ciddi müzakirə obyekti olur. Və tezislərdən biri də bu idi ki, Altay bəyin tezislərindən Azərbaycanda getdikcə dünyəvi müxalifət bitir. Və bunun yerini dini təriqətlər və yaxud da dini cərəyanların aktivliyi alacaq və yaxud da alır. Bu tezisiniz çox ciddi müzakirələrə səbəb oldu, həddindən artıq böyük belə maraq doğurdu və hətta sosial şəbəkələrdə Altay bəy ilə Hekim bəyin bu mövzu haqqında bir mübahisəsi də oldu. Çox maraqlı, bizdə bu mübahisələr alqışlanır, yəni bizim daxilimizdəki bu müzakirələr. Və sizin bu tezisinizin indi daha anlaşılan bir dildə insanlara qısa formada sonra əks argümentləri də Elkin bəydən dinləyərik. Buyurun. Birinci, mən Elkinin dediyi bir məsələyə münasibət bildirim, o qanun məsələsində. Məsələ arasında da ki, dindar İslam dünyasında prinsip itibarilə sekular dövləti, yəni əqidə itibarilə qəbul edə bilməz. Ona görə ki... dindardırsa qəbul edə bilməz. Yox, indi bu, mən dediyim belə deyim, 100% bir şeydir, yəni möhür vormaq belə. Bu dünya fərqidir, din bir şeydir. Dindar da ki, tutaq ki, özünün o dini qanunlarını hər yerdə 100%. Yəni burada davam eləmir ki, yəni burada sadəcə o, bir var nəzəri səviyyə, bir də var praktiki səviyyə, bunlar bir-birindən fərqlənir. Nəzəri səviyyə, elementlər ona görə qəbul edə bilməz ki, İslam dünyasında, yəni belə deyək də, İslam dünyasında ümumiyyətlə dində Allahın qaydası qanun, Allahın dediyi qanun. Yəni, bir iman gətirən də onun imanının gücü Allahın qanununu belə deyək, yerinə yetirməklə ifadə olunur. Və Allahın qanunu da necə bir tənif, mücərrəd bir şeydir, konkret qanun kodeksləri var ki, adına şəriət deyilir. Və bu şəriətlər bir dövr, yəni İslam məzhəb və məzhəbləri dəyişdikcə bu şəriətlər də, fiqh məktəbləri dəyişdikcə bu şəriətlər də fərqlənir. Və bu şəriət də deyir ki, şəriətin dilindən görə yerdə Allahın idarəçiliyi olmalıdır. Yəni şəriət qanunu olmalıdır. Azərbaycan Demokratik Respublikasında bizdə şəriət qanunu dövr, yəni bizdə faktik olaraq sekular dünyəvi qanunlardır. Amma bizim hətta onda da vilayətimiz var idi ki, o şəriət qanunu idarə olunur. Məsələn, 1918-ci ilində Zaqatala vilayəti Azərbaycana daxil olanda, Azərbaycan hökuməti ilə, yəni qəbul edəndə Azərbaycan hökumətinin idarəçiliyini, orada qəbul olunan şərtlərdən biri o idi ki, Zaqatala şəriət qanunu idarə olunur. Və hətta Çar hökuməti burada olanda da,
dünyəvi şey məhkəmələrinin yanaşı, şəriət və adət məhkəmələrinin qalmasını təmin etmişdi. Yəni bəyin məsələləri var idi ki, orada həll oldu. Hətta Sovet dövründə də qanunlar qəbul olunanda, məsələn, qadının belə deyək də o ərinə xəyanət etməsi məsələsi. Məsələn, burada verilən cəza Rusiyada verilən cəzadan qat-qat ağır. Biz nəzərə almırdı ki, buranın öz adəti var, öz xüsusiyyətləri var. Yəni bu qanun hər yerdə eyni cəza tətbiq eləmir. Və yaxud da ki, uşaqların anadan olması da məsələsi də. Yəni bir yerdə 3 uşaq, 5 uşaq olana qəhrəman ana verirlər. Bir yerdə bir yerdə 10 olur ki, yəni bu yerli adətlər nəzərə alınır. Və şəriətin də yəni özləri demiş, olmaz ki olmaz. Yəni şəriətdə yazılıbsa, bu bunun əleyhinə gedə bilməz. Əgər şəriətdə bu yazılıb ki, Allahın inamın bir hissəsi o idi ki, yerdə Allahın idarəçiliyi qurulmalıdır. Yəni şəriət idarəçiliyi qurulmalıdır. Dində əqidə etibarı ilə bunun əleyhinə gedə bilməz. Çünki bu bunun inamının bir parçasıdır. Və sən də ondan tələb eləyə bilməzsən ki, bundan imtina elə. Çünki bundan imtina eləməsi faktiki olaraq dinindən imtina eləməsi. Yaxud dinin hansısa qaydasından imtina eləməsi. Amma bu nəzəri məsələdir. Praktika tam fərqlidir. Praktika misal üçün İran idarəçiliyidir. Ki bir tərəfdən şəriət İslam qanunları ilə idarə olunur, amma İslam qanunları ilə yanaşı Avropa belə deyək, o idarəçilik sisteminin bəzi nüanslarını qəbul etmək məcburiyyətindədirlər. Çünki praktika başqa şeydir, şəriət başqa şeydir. Nədir bu? Parlament var, prezident seçilir, iki dəfədən sonra gedir. Yəni bunu idarə edir. Və yaxud da Səudiyyə var. Səudiyyə məsələn deyirlər, hamısı qadın belə oldu, qadın ola oldu, niyə qadının yanında qardiyan olmalıdır, niyə qadın maşın sürə bilməzlər? Bunlar bunu özlərindən çıxarmayıblar. Ona görə ki, bu onların interpretasiyasında şəriət qanunudur. Yəni dövlət şəriət qanunudur. Niyə Səudiyyədə, tutaq ki, xristiyanların Məkkəyə tərəf gəlməsinə icazə verilmir? Çünki bunun əsaslandığı qanun şəriət qanunudur və şəriət qanunu buna icazə verə bilmir. Bax, burada bu kolliziya yaranır. Yəni bu nə yaranır? Bir tərəfdən biz deyirik ki, sekulyar dövlət olmalıdır. Bir tərəfdən də biz deyirik ki, deməli, dindarın inamı şəriətədir, şəriət qanunudur. Və şəriət qanunu da deyir ki, şəriət idarəçiliyi olmalıdır. Mən demirəm ki, bu şəriət idarəçiliyi haqqında təsəvvür tarixən, mən bayadım ki, tarixən bu dəyişir, yəni interpretasiyalar da dəyişir. Məsələn, sözlər deyir, iştihad bağlıdır. Şeylərdə deyil, iştihad açıqdır, yəni interpretasiyalar dəyişib. Tarixi dönəmdə də baxışlar dəyişib. Yəni, nə tər olub bu vəziyyətdən asılı olaraq uyğunlaşma prosesi gedir. İndi bunun məğzi nədir? Mənim dediyim odur ki, bax, prinsip etibarı, elə bil ki, şey baxırıqlar, nəzəri cəhətdən çox bəsit baxırıq. Bir tərəfdən, dünyəvi deyir ki, yerdə dünyəvi qanunlar olmalıdır. İlkin dedi, izah elədiyi kimi, yəni toplumun fikri əsasdır. O bir tərəfdən də şəriət deyir ki, özünün məntiqinə tamamilə düz deyir. Deyir, o nə tər ola bilər ki, mənim Allahımın fikrindənsə sənin hansısa insanın fikri əsasdır. Yəni, mənim, sən demək istəyirsən ki, Allahın, insanın qoyduğu qanun, Allahın qoyduğu qanuna, yəni bu mənim əqidəmin əleyhinədir. Mən bunu başa düşürəm. Amma tarixi inkişaf perspektivi var. Nədən ibarətdir? Bu təkcə bizdə yaranmayıb ki, bu toqquşma. Bu toqquşma tarixən müxtəlif dövrlərdə, müxtəlif ölkələrdə baş verir. Və xristian tarixində bu belədir. Xristian tarixində tədricən gözümüzün qabağında gördüyümüz odur ki, katolik kilisəsi başa düşür ki, mövcudiyyətini davam eləmək üçün müəyyən dərəcədə hətta o dini qanunların özünün də müəyyən dərəcədə yeni interpretasiyalarına ehtiyac var. Sən orta əsrlərdə irəli gedək, tutaq ki, gedək müqəddəs torpaqları azad eləyək, urban şey elan edirdi, səlib yürüşü elan edirdi. Pavel səlib yürüşlərinə görə nə edir? Üzr istəyir. Halbuki sırf dini nöqteynələrdən baxanda Urban düz deyir də, yəni bu müqəddəs torpaqlar da azad olunmalıdır kafirin əlindən, yəni müsəlman əlindən. Amma şərait başqa şeydir. Şərait başqa şey olduğu üçün Pavel ona, yəni dövr dəyişdiyi üçün, insanların baxışı dəyişdiyi üçün, sekularizm biraz dərinə işlədiyi üçün gəlir Urban deyir ki, Pavel deyir ki, mən o xristiyan cəngavərlərinin orada törətdiyi vəhşiliklərə görə nə edirəm? Üzr istəyirəm. Yəni bu dinlə faktiki olaraq Papanın, başqa şeylər də çıxır. Məsələn, yeni-yeni şeylər çıxır Papanın müxtəlif deməli, hətta tutaq ki, bu yaxınlarda ən çox müzakirə olunan məsələlərdən biri təkamül məsələsidir də. Məsələn, deyir ki, hətta Papa deyir ki, təkamül
var. İndi nə dərəcədə düz deyirəm, amma bu yayılmışdı, oxuyurdular. Mən düz də axırına kimi getmədim, oxumadım. Amma mən hesab edirəm ki, bir günlər artıq papanın başqa çarəsi olunca deyəcək ki, təkamül var. Çünki bunu inkar eləmək mümkün deyil. Düzdür, mən demirəm ki, o mütləq bütün məsələlərində durur. Məsələn, hətta Qalileyə münasibətdir də. Biz bilirik ki, Qaliley nədir? Hamımızın bildiyi şey deyirdi. Amma ona görə üzr istətdirir və s. Bu deməkdir ki, deyil ki, dindarların hamısı bu günləri bütün elmdə sübut eləsə ki, tutaq ki, yer günəş ətrafında fırlanır və s. və bu tip şeylər ki, bütün dindarlar bunu qəbul eləyir, qəbul eləməyəni də var. Bugün də Qaliləyə səhsəyəni var. Amma o nədir? Marginal istədir. Qısa istədir, az istədir. Böyük kütlə dindarın özü də. Oca düşür ki, elmin meydana qoyduğu müəyyən reallıqlar var ki, hamı görür, ona qarşı artıq etiraz eləmək, dinin özünü marginallaşdırmaq səviyyəsinə gəlir. Burada Elkin dediyi məsələ, biz onu düzdür, sonra müqayisə edirik. Burada artıq təhsil məsələsi önə gəlir. Bizim dediyimiz nədən ibarətdir? Dediyim ondan ibarətdir ki, biz istəsək də, istəməsək də bir günləri şəriət qanunları ilə dünyəvi qanunlar arasında bir, belə deyək, bir seçim yox. Yəni, hər ikisinin situasiyaya, dinc yaşaması üçün, hər ikisinin situasiya uyğunlaşması var. Elementar bir misal var. Məsələn, İranlı şəriət idarəsi deyir. Deyir ki, hamı hicab geyməlidir, hamı dinindən mən asılı olmayaraq. Xristiyansam, sən de giyməlisən. Mənim haqqı yoxdur, giyməlisən. Çünki mənim qanunum budur. Biz də başa düşürük ki, biz bunu qəbul eləmirik. Biz demirik ki, sən giyməməlisən, sən de giyinə bilərsən. Amma bu zamanda mənim də giyinməmək haqqım var. Yəni bu doktrinədən sekulyar qanun daha tolerantdır. Nəinki dini qanun. Çünki dini qanun dəyişdirmək imkanı yoxdur, Allahın iradəsidir. Mən deyir, nətər deyir, Allah belə deyir, mən nətər deyim ki, Allahın qanunu dəyişdirəm, bunu dindar eləyə bilməz. Amma bizim üçün sekulyar qanunu, bizim üçün onun müqəddəs ruhu yoxdur, müqəddəs əhvalı yoxdur. Biz onu çox açıq şəkildə dəyişdirə bilərik ki, bu olmasın, bu olsun, belə olsun, belə olmasın. Və belə bir şərait yarandır və mənim dediyim ondan ibarətdir, gecdir. Azərbaycan dindarı da bu şeylə toqquşacaq. Yəni, dinin özünün müəyyən dərəcədə müasir situasiyaya uyğun olaraq belə öz qanunlarına baxılması belə deyək, zərurat yanılacaq. İndi sizin dindar sözə deyə bilər ki, mən nətər Allahın qanununa baxa bilərəm, nətər onu dəyişdirə bilərəm, Allah tərəfindən verilmiş özümdür. Bu argument güclü argumentdir, amma əslində tarixi keçmişə baxanda görürsən ki, bu argumentin əsası yox. Çünki biz bilirik ki, tarixən bu qanunlar modernləşdirilir, şəraitə uyğunlaşdırılır. İstər onun yerli adətinin qəbul edilməsi adlanan ürf məsələsi olsun. Məsələn, gəliblər, biz onu dəfələrlə dinləyirik. Təsəvvür edin ki, ərəblərdə kişilərin gözə sürməsi savab sayılır. Elə də savabdır. Bu qanundur, hökmdür, amma savabdır da. Savabdır, yəni kəyinə. Amma bizim cəmiyyətdə biz belə şeyi qəbul eləmirik. Yəni, kişi gözünə şey eləyə bilmək. İslam bura gəlir, nəyə qəbul eləyir? Yerli adəti. Başa düşür ki, burada qəbul olunur. Və yaxud da ki, bizim şahların şəkillərini görmüşsünüz də, qulaqlarında sırda var. Məsələn, İsmailda da var, hətta mən bilən Səlimdə də olub, dəqiq bilmirəm, Abbasda 100% var, şəklində var, qulağında sırda. Təsəvvür edin ki, indi biraz vəziyyət dəyişir. Təsəvvür edin ki, mən Azərbaycanda bir 15 il bundan qabaq bir kişi çıxır qulağında sırda, ona münasibət necə olacaqdır? Halbuki bu, həmin o təriqət başçısında olub. Niyə görə? Burada ürfdir. Ürf də dəyişir. Qayda da dəyişir və din də əslində bu ürfi, bu yerli qaydaları qəbul edir. Bundan əlavə, ürfdən əlavə, eyni zamanda cəmiyyətin inkişaf tarixi ilə əlaqədar, biz hətta İslamın ilk vaxtlarından bu tərəfə baxsaq, daxilab Rəşidi xəlifələrinə dövrünə, ondan sonraki dövrə diqqətlə baxsaq, görəlim ki, qanunların özü çox elastik. Yəni, vəziyyətdən asılı olaraq şəriət qanunlarını modernləşdirmək olub. Düzdür, 11-ci əsrdən bunlar elan eləyiblər ki, iştihadın qapıları bağlı, daha üçün modernləşdirmə olar. Amma biz görürük ki, hətta onda da, yəni dinin içərisində bunun üçün çox imkanlar var. Dünyavi həyatı, dini həyatdan ayırmaq və s. Yəni bunun imkanları çoxdur. Tarixi praktikada göstərir ki, kifayət qədər çox tarix boyu, kifayət qədər çox biz görmüşük ki, din sadəcə olaraq şəraitə uyğunlaşır. Yəni bu nə isə, baxmayaraq ki, adı Allah qanunudur, yəni özü də Allah qanunu kimi şəriət tənqin olunur. Amma bu o demək deyil ki, bu elə 7-ci əsrdən qoyulan formada davam edir. Biz özümüz bilirik ki, bugünkü fikirlərin özü Peyğəmbərdən 3 əsr sonra,
2-3 nesil sonra formalaşır. İstər Əbu Hanifə olsun, istər İmam Cəfər olsun, yəni o şəriətlər ki, bugün danışırıq, onlar faktiki olaraq Peyğəmbərdən 2-3 nesil sonra formalaşdırılmış qanunlar külliyatıdır. Yəni Peyğəmbər dövründə o qanunlar külliyatı o şəkildə olmayıb. Şəriət qanunları, bugün davam edən şəriət qanunları Peyğəmbərdən 2-3 nesil sonra formalaşdırılır. Yəni bu çox vacib məsələdir ki, biz geçdik, İstər istəməz cəmiyyətdə bu problemlə üzləşəcəyik. Yəni, modernləş, uyğunlaşmaq, bir yerdə yaşamaq. Yəni, mütlə hamını özünə tabi eləmək yox, dinç yanaşı yaşamağın bazasını formalaşdırmaq. Ona görə deyirik ki, biz sekülərlik hələ tam şəkildə oturuşmamış bir şeydir. Hər yerdə bir cür formalaşır və bu günləri hələ göstərir ki, o özünün o belə deyək, harmonik formasını çatmıyor biz. Türkiyə tarixindən bilir, Atatürk tarixindən bilir ki, Atatürk biraz onu qəti şəkildə tutaq ki, o antidin, belə deyə, dinə qarşı ciddi şəkildə sıxışdırmaqla həyata keçirildi. Amma nəticə onu göstərir ki, nəticə faktiki olaraq yoxdur. Nəticə ona görə yoxdur ki, üstündən neçə il keçəndən sonra biz bu görürük ki, din yenidən hakimiyyətə iddia şəklində meydana çıxıb. Yəni, Sovet hökuməti dövründə görmüşük. Ki, Sovet hökuməti 20-30-cu illərdə faktik olaraq dini tamamilə məscidlərə bağlamaq və s. Amma 60-70-ci illərdə, məsələn, mən bugün çox maraqlı bir şey deyil, 68-ci ildə Bakıda Vaqif Müstəfəzadənin ilk konserti keçirib, deyəsən, Yaşıl Teatr və s. açıq şəkildə. Bir də eyni vaxtda Cəlilabadda şəbəh mərasimi faktik olaraq neçə illərdən sonra bərpa oldu. Səbəbəcə, eyni vaxtda baş verir Bakıda, Müstəfəzadəcəz, o tərəfdə də şəbəh mərasimi, hətta ona gəlir çıxarır ki, bilin, Mozalan hətta, Mozalan hətta şəbəh adında bir belə deyək, humoristik jurnal da buraxır. Yəni, faktiki olaraq göstərir ki, o baskı, davleni, yəni təzik faktiki olaraq da nəticə təsirini vermir. Sekulyarlaşma daha çox nəyin əsasında baş verib Sovet hökumətində? Tutaq ki, 20-30-cu illərdə o dava hər yerdə olub da, yəni həm Atatürk eləyib, həm burada Sovet hökuməti eləyib, həm Əfqanistanda olub, həm İranda şah həyata keçirib. Amma nəticə ancaq Sovet hökumətində olub. Niyə nəticə Sovet hökumətində olub? Çünki ikinci dövr. Nasr istənilən seçkidə istənilən dindara qalib gələ bilərdi. Problemi sekular adam idi, ərəb milliyyətçisi idi. Sosialistliyi də vardı biraz. İstənilən seçkidə qalib gələ bilər. Amma mübarək deyiləndə seçkini udan kim oldu? İxvan. Niyə? Niyə İxvan oldu? Niyə tutaq ki, birdən-birə sekular sıradan çıxdı? Çox elementar izah var. Niyə şah gedəndən sonra yeni dini hərəkat əvəz elədi. Niyə bugün Liviyada tutaq ki, şey gedəndən sonra, Qaddafi gedəndən sonra yerinə gələn dini müxalifət? Çox elementar səbəbi var. Çünki bunlar hakimiyyətdə olduğu dövrlərdə sekular müxalifəti tamam sıradan çıxarır, məhv eləyir. Yox, sekular müxalifət sıradan çıxır, müqəddəs yer qalır. Nədir bu müqəddəs yer? Qanun aliliyi yoxdur, narazılıq var. Sosial rifah artmır, narazılıq var. Ədalətsizlik var və s. cəmiyyətdə var, narazılıqlar var. Narazılıq bütün cəmiyyətlərdə olur və bu narazılıqların istənilən cəmiyyətdə yoluna qoyulmasının yolu seçkilərdir. Bələdiyyə seçkiləri, parlament seçkiləri, prezident seçkiləri. Hamısında bu qalxır narazılıq yola verir. Yəni, bir mexanizm yaradılır ki, o narazılıqları həmin o qanun çərçivəsi içərisində müəyyən dərəcədə həll edəcəndən. Sən bunun hamısının qabağını alırsan. Sonra bunun ifadəçisi olan sekular müxalifəti bir-bir sıradan çıxardırsan, tamam, narazılıq etsənə uçmur ki, buxarlanmır ki, oradadır da. Və bunun ifadəçisi də bugün sabah kimsə olacaq. Kim olur müsəlman dünyasında? Təbii olaraq bunu kim meydana çıxardı? İslami qüvvələr. Sən bunu tamam sekular müxalifət kimi sıradan çıxarda bilməzsən. Niyə çıxarda bilməzsən? Çünki bu kimliyin bir parçasıdır, bu evin içindədir. Bu evin içərisindədir, bu yaz mərasimindədir. Sən 2000 məscidin, 3000 məscidin hamısını bağlaya bilməzsən. Bu həmin məsciddəki namaz prosesindədir. Bu tutaq ki, həmin o aşurasındadır, Novruzundadır, Ramazanındadır. Sən bunu çıxarda bilməzsən. Sən müxalifəti yığa bilərsən, tutaq ki, bir balaca evin içərisində buraxlaya bilməzsən bayraq. Və yaxud da ki, hə, tamam sıradan çıxardasın. Bəli, yerimiz yoxdur, bizim gelməyə yerimiz yoxdur. Bu öldü, bu sıradan çıxdı, bu danışa bilmir. Altı auditoriyadan çıxarda bilərsən, məsələn, bu mümkündür, erkini auditoriyadan çıxarda bilərsən. Amma sən məscidi bağlaya bilməyəcəksən, elə deyil, bir moisi çıxardan çıxardır, sən ikincisi gəlir, ikincisini çıxardan çıxardır, üçüncisi sən ki, çünki sən sekular dövlət, o diskorsa nəzarət eləmirsən, eləyə bilməzsən, sən universitet diskorsuna müəyyən dərəcədə nəzarət eləyə bilərsən.
Ama mescid diskursu sen girdiğin yer değil. Sen orada profesyonel değilsin. Yani sen orada kabul et. Düzdür sonra Kadhafi Zadı gelip çıkmıştı ona şeyi. Hatta Saddam gelir mescidde namaz alıyor. Hatta Asad da ahırda getirdi mescidde namaz kılmağa. Yani ki hesap edirlər ki sonradan üstüne 30 yıl sonra keçəndən sonra gelir mescidde namaz kılmağına tezden o dindarın sevimizinə sevim. Bakın düşünürler ki bu mümkün olan işdir. Mən ona göre deyim ki o yerdeki, o zemiyyətdeki demokratik inkişafın karşısında seküler demokratik. Hatta dini tehlikenin özünü de. Ben hesab edeyim ki, demokratik sistemin, o şeriat tehlikesi, şeriat iddiası, demokratik sistemde idare eləmək hasandır. Niye? Mesela biz görürük ki, Türkiye'de ne baş verir seçkide? Axırıncı referendumda. Büyük şehirler, harki sekülerizmin dayaqları hesab olunur, İzmir, Ankara, İstanbul, faktik olarak Erdoğan əleyhinə səs verir. Hatta Misir'in özünde de, tüm tarixi bunun dinliyə, yəni bu bunun ərəbin özünün dinidir. Seçkilərdə 40-45%-dən artıq səs yığa bilmir. Mən sizi inandırıram ki, əgər normal demokratik seçki İranda keçirsən, orada 30-35%-dən artıq səs yığılacaq. Normaldır. Yəni cəmiyyət onsuz ondan yuxarı eləmir. Cəmaat təbiətən, amma eyni zamanda despotizmdən narazılıq o həddə gəlir çıxardır ki, bir gün deyir ki, kim gəlir gəlsin, tək bu keçsin. Başa düşdürüz, o olur en büyük cemiyetin faziyesi. Ve bu tek İslam ve Müslüman ülkelerine ait mesele değil. Biz ona göre İslam'dan danışırız ki, bizde o meydana çıkan düşünce tarzı İslam'dır. Ama başka yerde başka bir meydana çıkıyor. Nikaragua'da, Latin Amerika ülkelerinde hemen o cereyan solcu harekatı şeklinde meydana çıkıyor. Yani sen demokratik ki, sen Samozasan, demokratların hamısı tutsan, basırsan içeri, hesab edirsen ki, məsələ bitti, mən hakimiyyəti təmin elədim. Sabah meydana çıxır kim? Sabah meydana çıxır Daniel Ortega. Sabah meydana çıxır Fidel Castro. Sabah meydana çıxır Salvador Allende. Onun ideyası, onun meydana koyduğu ideya nədir? Onun meydana koyduğu nədir? O solçu ədalət. O da əslində İslam qədər belə deyək, o ədalət prinsipini bəsit şəkildə insanlara çatdıra bilən məsələdir. Məsələn, sosial ədalət. Varlı olmayacaq, hamımız olacaq. Nə? Eyni. Hamımız olacaq, eyni yaşayacaq. Orada deyir ki, bəli zülmkar gedəcək, ədalət olacaq. Hamı Allahın ədalətini görəcək. Yəni bu dərəcədə bəsir. Nəticə nəyə gəlib çıxardır? Biz indi müsəlman dünyasında baş verənə baxırıq. Amma Latin Amerikasında baş verənlərə baxın. Allende gəldi hakimiyyətə. Castro gəldi hakimiyyətə. Bu günləri, Lenin adında biri var ya, seski nudur. Hansı ölkədir? Ekvador. Ekvadorda hakimiyyətdədirlər, Nikaragua'da hakimiyyətdədirlər. Yəni, hətta bugün Braziliya kimi böyük ölkələrdə də, Venezuela'da hakimiyyətdədirlər. Yəni, hətta orada da sən bu prosesin qarşısını, bu prosesin yoluna qoymağın bircə yolu var. Yəni, bu təhlükənin yoluna, yəni, bu təhlükə onu şəraitdən qaynaqlanır. O təhlükənin yoluna qoymağın yeganə yolu demokratik, belə deyək. Cəmiyyətin inkişafına şərait verir. Və sekulər hakimiyyətdə kim təmsil etməlidir? Cəmaatın ədalət kimi qəbul eləyə bildiyi hissələr. Əgər sekulərizmi, əgər kapitalizmi Latin Amerikasında, sekulərizmi müsəlman dünyasında, əgər cəmaatın ədalətsiz kimi qəbul elədiyi tax ki, hansısa mübarək təmsil edilirsə, təbii şəkildə o sekülərizmi neyini gözdən salır. Mən bu edəm. Təşəkkürlər. Çox qısa cavab verin, sonra sual-cavab bölümü olacaq. Çox danışdın deyə. Əladır. Belə edək, mən əslində demək olar ki, hər şeyində hazırım. Mübahisə oradan yaranmır. Təbii ki, heç şübhəsiz, bu tezi çox doğru. Dünyanın müxalifəyətə sıxdıqca o boşluğu başqaları da olur. İndi haradasa bu. Hansısa bir radikal, yani, o radikal her ne olacaqsa, dünyəvi də ola bilər, dini də ola bilər. Fərq eləməz, yani, biz bunu dəfələrlə demişik, son dəfə Natiqdə yazmışdır. Yani, normalda məsələn adam var, Quran oxur, gedir ilahiyyatçı, profesor olur. Adam var, Quran oxur, gedir arası partdadır. Adam var, Marx oxur, gedir üniversitetdə dərs deyir, profesor olur. Adam var, Marx oxur, gedir arası partdadır. Yəni bu problem kitabda deyil, aydın məsələ. Problem məhz sosial şəraitlərdir. Siz dincə etirazı boğacaqsınızsa, siz fikir müxtəlifliyini boğacaqsınızsa,
o potensial olarak heç də təhlükəli olmayan bir inanç sistemi radikallaşacaq. Sol ola bilər, din ola bilər, sağ ola bilər, bilmirəm. Və deyək ki, davakar bir, dağıdıcı bir qüvvəyə çevriləcək. Örneği, məsələn, bu günkü keçmiş bir maydı, Myanmar. Buddizm nə idi? Buddizm həmişə nəyə əlaqələndir? Buddizm təsəvvürlər, Nirvana, Nirvana, bu dünyanın bütün mağlubu, təsəvvür, tolerantlılığı. Qırırlar müsəlmanlar. Müsəlmanlar da, buddistlər Myanmar'da qırırlar. Düzünün onun səbəbi çoxdur, postkolonial hər şey var orada, amma fakt odur ki, buddizm stereotipik təsəvvürlərdə çox dinç bir inanç sistemi davakar bir şeyə çevirir. Odur ki, bu hər bir ideologiya ilə ola bilir. Bu görüşü mən bölüşürüm. Mənim razı olmadığım bir şey nədir? Yəni, biz təhlükəni qorxuya çevirməməliyik. Bak, oğlum, məsələn, elektrik enerji təhlükəlidir mi? Elektrik cərəyan. Təhlükəlidir, amma mən də onu sən o qorxuya çevirsən, sən ona heç vaxt faydalana bilməyəcəksin. Adam öldürə bilər. İndi, bu din də təbii ki, cərəyandır. O təhlükəsi var mı? Var. Amma ondan məsələn qorxmağa dəyəcək. Biz sadəcə olaraq nə eləməliyik? Yəni, baxın, mən düşüncəm bu, Türkiyə, İran, hə, bunlar bizim nəyə görə fərqlidir? Bunların birincisi, imperial tarixi var. Güclü mərkəzi hökumətin, özlərinə aid mərkəzi hökumətin sistemi var, o heç ara getməyib. Bugün də var, hamısı o varislik davam edir. Hekayəsi var, bu çox önəmli. Biz anti-hekayə, yəni özlərin nəyəsə qarşı qoyurlar imiş. Məsələn, Erdoğan açıq-açıq anti-qarb hekayəsini istismar edir. İndi Rusiya dünyəvi dövlətdir, yenə anti-qarb hekayəsini istismar edir. İran anti-qarb hekayəsini istismar edir. Məsələn, onun üzərində, onu da bir dini dona giyindirir. Yaxud Latin Amerikasını dedik, hə, orada solçulardır, dünyəvilərdir, amma onlar da anti-amerikanizm üzərində dedir. Sadəcə kilisəni səfərbər edə bilmirlər, çünki kilisə milli deyil, kilisə Vatikana tabidir. Ona görə marxizmdən istifadə edirlər, biraz da sovetlərdən dəstək aldılar. Anti-amerikanizm daha çox güclüydü orada, nəyə ki, sol. Məsələn, mən Azərbaycanda anti-hikayə görmürüm. Varsa, yanlışımı düzəldir. Məsələn, Azərbaycanda hansı anti-trinəsə hekayəsini istifadə edirlər? Facebook-dakı mübahisələrə gəlsək, mən dindarlarla mübahisəm çox olub. Maraqlı bir müşahidəm var. Onların xeylisi Rus yönümlüdür. Nədənsə Moskvanı tənqid edəndə bu şiə kəsib başlayır Rusiyanın tərəfini. Niyə? Bax, o bayaq dediyindən iki bir-bir nəslində tamamlayan məsələdir. Anti-qərb əhvalıdır o yerindən. Anti-qərbdir, amma toplumda anti-qərblik yoxdur. Onlar da var, hə? Toplumda antiqrat yox. Toplumda Amerikanı sövməklə nə qədər səs qazanır? Toplumda o inkişaf eləyir. Ölkənin milliyyətçisi də antiqrətdir, ölkənin dindarı da antiqrətdir, ölkənin solçusu da antiqrətdir. Bu, yəni, təbii, tartışıla bilir. Mənim fikrim hələlik budur. Bu, yəni, Azərbaycanda bir anti-hekayə yoxdur ki, bir toplumda bunu ciddi istismar edə bilərsən. İkinci, Azərbaycanda hakimiyyətə gəlmək özü, məsələn, böyük bir abstraksiya. Məsələn, gəlib hara gəlməyədir? Bizə hakimiyyətə gəlmək, hara gəlmək? Bizə prezident oldun, niyə necəsən? Nə var? Axtda heç nə yox. Bugünkü hökumət özü bütün göstəricilərinə görə istəyirsiniz Weberin konsepsiyasından istifadə edin, istəyirsiniz hazır liberal. Hökumət deyil, ya, parafiyadal bir sistemdir, pulun üzərində qurulub. Pul tükəndikcə indi görürlər ki, nə qədər problemlər var artıq. İdarə etmənin effektivliyi də ölür, loyallıq da azalır. Yəni, bir bürokratiya, bir abstrakt hakimiyyət Weberin dedik ki, yoxdur, formalaşa bilməyib. Maliyyə sistemi nə gündədir, yəni bilirsiniz, bu ictimai təsisatlar da bu dünyəviliyi həm o cümlədən, demokratiyanı ayaqda saxlayan bir şey. Bank sistemi də o cümlədən, təhsil də o cümlədən, səhiyyəsi o cümlədən. Yəni, bu, bəlkə, indiki hakimiyyət bəlkə razılaşmaya bilərsiniz, indiki hakimiyyət təbii ki, avtoritarlıq, heç şübhəsiz. Amma, məsələn, bu ki, hakimiyyətin avtoritarlığı da çox maraqlıdır. Yəni, bu, bacardığı qədər sıxa bilməyib. Ya daha doğrusu, istədiyi qədər sıxa bilməyib toplumda. Örnək vermək istəmirəm, başqa ölkədən adını çəkmək istəmirəm. Amma özü o örnəklə yaxşı tapa bilərsiniz ki, daha az səylə başqa ölkələrdə toplumu rahatla susdura bilirlər. Buzda milyardlar da pul töküldü, xaricdən dəstək alındı, daxildə represiv aparat istifadə olundu, toplum susmur. Bu mənə hansı qənaətə gəlir? Mənim düşüncəmə görə, Azərbaycanda, çünki mən dini də bir avtoritar, təbii ki, üsul burasıdır,
hakimiyyətə gələrsən. Azərbaycanda avtoritarizmin resursu, daxili resursu çox azdır. Baxın, nə olubsa bura qədər gələ bilirlər. Onun da o daxili resursu çox az olduğu üçün o resursu xaricdən alır. Bir, təbii ki, neft pulu, o da hesab edir ki, xaricdən gələn texnologiya falan yəni bu. Bir də xaricdən siyasi dəstək. Razılaşmaya bilərsiniz, sizin fikriniz mənim maraqlı olar ki, bu iki amil olmasaydı Azərbaycanda heç vaxt belə bir avtoritarizm olmayacaq. Daha yumuşaq bir keçid olacaqdı, daha əla bir sizin hökumətlər tez-tez dəyişəcəkdi. İlk cümhuriyyətdə olduğu kimi 2 ildə 5 hökumət dəyişə bilərdi, bu çoxların xoşuna gəlməyə bilərdi, amma baskıcılıq olmayacaqdı. Universitetlərdə rahat dərs keçilərdi.